birin qorxunç zəlzələdən artıq 15 il ötür. Zəlzələdən sonra qısa müddət ərzində qorxu ilə yatdıq gecələri, hətta yata da bilmədik, amma artıq rahatlamışıq. 15 il ərzində elə bir e, qorxunç bir hadisə baş verməyib, amma çox maraqlıdır bu 15 il ərzində bu sahədə hansı dəyişikliklər oldu, seismoloji proqnozlar nədir və ən əsası Bakıda belə dağıdıcı, qorxunç zəlzələ baş verə bilərmi? Bakı məsələlərinə biz studiyamızda əyləşən ekspertlərin aydınlıq gətirəcəyi beş barmaqlaşdır. Qurban Yetirmişli Ə, Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublikası Səsmetoloji Xidmət Mərkəzinin baş direktoru xoş gəlmisiz Qurban müəllim. 15 il ərzində səsmetoloji vəziyyət Azərbaycanda necə dəyişib? Deməli bu müddət ərzində bildiyiniz kimi əgər xatırlayırsınızsa da Noyabrın 25-də baş verən zəlzələdən sonra Ulu Öndər o birsi günü müşavirə keçirdi və o toplantıda deməli seismoloji mərkəzin yeni müasir avadanlıqlarla təhsis olunması barədə göstəriş verdi. Yəni o gündən sonra 2003-cü ildən başlayaraq çünki yeni binalar tikildi, yeni cihazlar alındı. Bunlar hamısı bugünkü günün tələblərinə uyğun, yəni müasir dünyada aparılan tədqiqatlar səviyyəsində bu işlər aparılır. Yəni mərkəzdə bu cür dəyişikliklər olub. O vaxt 14 dəst ilk ilkin olaraq stansiyalar quruldu. Bu da Amerikan istehsalı olan ən müasir avadanlıqlardı. Sonradan isə 19-cı ildən sonra bu stansiyalar daha da genişləndirərək şəbəkə bugünkü günü 35 seismik stansiya və Digər stansiyalarda, yəni kompleks tədqiqatlar aparmaq üçün gey fiziki, gey kimyəvi, gey dinamik o cihazlar alınıb quraşdırılıb və bu gün demək olar ki, Azərbaycanda aparılan tədqiqatlar dünya standartlarına cavab verən ən müasir, deməli, avadanlıqlarla yüksək səviyyədə aparılır. Qurban müəllim, nə qədər zəlzələ baş verir bu 15 il ərzində? A, 15 il ərzində bu zəlzələləri saysaq, deməli, o stansiyaların şəbəkənin genişlənməyi ilə Yer daxili gedən ən zəyif belə xırda təkanları belə, yəni prosesləri izləmək mümkündür. Orta hesabla desən, desəm mən, bir il ərzində Azərbaycan da 5000-6000, onun deməli o sərhəd rayonlarında götürsək biz 8000-ə kimi yeraltı təkanlar qeyd olunur. İndi təsəvvür edin, bunu 15 min, 15 ildə nə qədər təkanlar, yəni o ə e, məlumatlar bazasında o arxivdəki deyək nə qədər bu zəlzələlərin o yazıları bütün emal olunmuş o məlumatlar bazası yaradılıb. Düzdür, o e, 2000-ci ildən sonra Azərbaycan da bilirsiniz ki, tək Bakıda yox, digər bölgələrdə də nisətdir deyərlər, e, güclü zəlzələlər, dağıntı əmələ gətirən zəlzələlər baş vermişdir. Mən lap yaxın tarixi belə söyləsəm, yadınızdadırsa da 2012-ci ildə may ayında mayın deməli 7-sində Zakatala bölgəsində, Azərbaycanın şimal qərb bölgəsində Hı -hı. E, güclü zəlzələ oldu. Nə qədər evlər, kəndlərdə dağıldı, bunlar hamısı deməli e, necə deyirlər, göstərilib, informasiya verilib. Sonra həmin ilin oktyabr ayında Balakəndə e, baş verdi. Sonra 2000 e, deməli 13-cü ildə Qəbələdə, sonra e, Şəkidə baş verən zəlzələ, bu yaxınlarda deməli sentyabrın 4-də axırıncı zəlzələ İsmayilli Şamaxı bölgəsində baş verən zəlzələ, 2014-cü ildə e, fevral ayında Hacıqabuldə böyük bir zəlzələ oldu. Həttäk ki Bakıda, bütün respublika, hətta qonşu respublikalarda belə o hiss olundu. Mən deyərdim ki o 2014-cü ilin deməli o fevral ayının 20-sində baş verən zəlzələ bütün zəlzələ ocaqlarını, o potensial gücə malik hazırlıq gedən zəlzələ ocaqlarını oyatdı və həmin ildə keçən illəri Azərbaycanda maqnitudası, yəni Richter cədvəli ilə 5-dən yuxarı 5-5 də var idi, 5-7 də var idi. 6 dənə təkan olmuşdu. İndi yana ki Azərbaycan da bu cür deməli 1 il ərzində o cüzdə təkanlar olmamışdır. Qurban müəllim, bəs nəyə görə e, zəlzələlər belə <coughs> ən çox şimal bölgəsindədir bizdə? Yox, mən deməz. Şəkirdi məsəl üçün yo, Qəbələdə. Yox, xeyr. Zaqatala qax yenə. Yox, yəni o son zəlzələlərdir. Biz hələ tarixi zəlzələlər də var ilə Ən güclü deməli zəlzələ ocaqları götürdükdə bizim o adlandırırıq Şamaxı İsmayilli seismogen bölgəsidir ki, Şamaxıda tarixən çox güclü dağdıcı zəlzələlər olub. Nədən məs Şamaxı? Çünki o orada deməli aktiv bölgədir. O Qafqaz dağlarının, deməli böyük Qafqazın o Şamaxı hissəsində dağamələ gəlmə prosesi gedir. Yer daxili proseslər hələ gedir, yəni cavan sayılır bu dağlar. Bir də ki E, yalnızdansa da elə e, keçən əsrin əvvəlində ən dəhşətli zəlzələ Şamaxıda olub. 1902-ci ildə Şamaxı necə dağılıb. Ondan qabaqki illərdə vaxtilə e, götürdükdə 1667-70-ci illərdə 100 minə kimi Şamaxıda insan tərәп olunub o yaşayış məntəqələrində. Həmin o zəlzələdən bəli, əvvəl də illər şəhər yəni, Şamaxı, sonra şəhər mədən yaratdı. Sonra elə e, Şamaxı Azərbaycanın paytaxtı olub. E, 1859-cu ildə Bakıya köçüb. Bunu tarixdir, bilirsiniz, o Şamaxı zəlzələsindən sonra, yəni insanlar həmişə çalışıb ki, sakit bölgələrə, necə deyirlər, köçsünlər, məskunlaşsınlar. Ancaq Bakının önündə də Abşeronu deməli əhatə edən Xəzər dənizində güclü zəlzələ ocaqları var. Elə 2000-ci il zəlzələsini götürək. Ondan qabaq deməli Bakıda baş verən ə 1900-cü keçən əsrin 61-ci ildə, 63-cü ildə güclü zəlzələ olub. Sonra Nardaran məştağı arasında deyirlər, ola bilsin o vaxtıyla 1842-ci ildə baş verən zəlzələdə ola bilsin o vaxtlar bu necə deyirlər, cihazların olmaması, tarixi zəlzələlərdi bunlar ki, o dağıntıya görək ki, götürürdülər. Ola bilsin o da dənizdə baş verib, onda da deməli həm maçlara, həm Nardaran'da böyük, deməli, ıhı, dağıntılar əmələ gəlib və insan tələfatı olub. Nərman Paşayev Ə, Azərbaycan Milli Elmlər Akademiyasının Akademik Həsən Əliyev adına Coğrafiya İnstitutunun İqtisadi və Siyasi Coğrafiya şöbəsinin müdürü Nərman müəmm, xoş gəlmisiniz. Nərman müəmm, Azad Mirzacanzadə uzun müddət həyəcan təbiri çaldı dedi ki, bu neft xasilatı zamanı əmirə gələn suxurların yeri boş qalır və onlar seismoloji təhlükə saçırlar. Ə, i̇ndi bu sahədə araşdırmalar davam edirmi yoxsa Azad Mirzacanzadə dünyasını dəyişəndən sonra hər şey dayandı? Düzü Azad Mirzacanzadəyə biz hamımız böyük hörmətlə yanaşırıq. Ancaq mən sizə bir şey dedim ki, Azərbaycan ümilikdə seismik ərazidə yerləşir. Dünyanın ən seismik ərazilərindən biridir və Azərbaycandır. Ona görə də istər yerüstü, istər yeraltı təkanlar Azərbaycanda, yəni zəlzələ yeraltı təkan olsa da yerüstündə böyük problemlər yaradır. O cümlədən də bu gün Azərbaycanda bu seismik aktiv zona bayaq dedik Şamaxı, İsmayıllıdır. Naxtəvan, Ərəzdir. Çox seismik ərazilər. Yəni bu ərazilər 9, 8-9 ballıq zonadadır. Sonra bizdə əsas seismik rayonlardan biri Gəncəz zonasıdır. Bu da 8-9 ballıq zonadadır. Digər ərazilər, yəni Xüsusi ilə qalan ərazilər hardasa götürülür. Ümumi götürdükdə 7-8 bal. Yəni Azərbaycanda ümü düzən ərazilərimiz bizim hardasa 7 bala qədərdir. Tutaq ki, kür ərazı ovalığıdır, Samur dəvəscidir və sair. Ancaq harda ki, dənizlə kontakt zonalar var, qırılma zonalar var, orada bəzən 8-9 ballıq zəlzəllər qeyd olunur. Ona görə də onu demək olmaz ki, hər də necədir. Yəni bu zəlzələ bizdən asılı deyil. Bakı təhlükəli şəhərdir seismoloji baxımdan. Mən sizə deyim ki, Bakı seismik zonada yerləşib. Bakı yəni Ayda-ayda ərazilərində elə ərazi var ki, məsələn, 7 ballıq sonad elə ərazi var, 9 ballıq sonad. Vaxtilə Bakını qəbul edirdilər 7 ballıq sonu. Bütün tiklən tikinlər qəbul olunurdu ki, 8 ballıq, 9 ballıqə uyğun tikilsin. Yəni, əgər 7 ballıq götürülürdsə, 8-9 ballıq müqabilində evlər tikilsin, binalar tikilsin. Ancaq sonradan məlum oldu ki, aparılan tədqiqatlar göstərdi ki, Azərbaycanda, xüsusilə də Bakı şəhərində Yəni seismik rayonlaşmaya çox böyük ehtiyac var və burada tikilən evlər ən azı 9 ballıqdan yuxarı tikilməlidir. İndi həmin o evlər 9 ballıq e, zəlzələyə hesablanıb mı? Mə? Xeyr. Mən sizə deyirəm ki, var? son dövrlərdə tikilən binaların çoxunda bu nəzərə alınır, ancaq çox təəssüf ki, əvvəlcə tikilən binalar, yəni 7 ballıq nəzərə alınıbdı. Hətta mən indi orada desəm ki, o dövrdə o sementin keyfiyyəti nisbətən yüksək idi. Ancaq buna baxmayaraq se se biraz se sementdən oğururdular. Yaxşı tikimlər. Biraz dəmirin keyfiyyəti o dövrdə daha yüksək idi. Ancaq dəmirdən oğururdular. Ona görə də həm də bir hər bir ev tikləndə müəyyən müddətə götürülür. Yəni əsrin əvvəlində tikilən evlər tutaq ki 100 ilə yaxud 120 ilə götürülürdüsə bu müəyyən müddətdir. Həm də hər bir tikilən seismik ərazilərdə tikilən evlər əvvələ məsələn hardasa davamelir 4-5 faizdən 30 faizə qədər bahalaşma gedir. Yəni əgər bilirsən ki, bu ərazi seismik ərazidir. Orda hər hansı ev tikəndə, əhali məskunlaşanda əvvəlcədən onun seismikliyi nəzərə alınır. Və ikinci xərclər. Mütləq xərclər nəzərə alınır. Aydındır. Tərmən Zeynalov Milli Ekoloji Proqnozlaşdırma Mərkəzinin prezidenti Tərmən müəllim, həmin bayaq verdiyim sualın suala cavabı sizdən almaq istəyirəm. Həmin o sxurlar ki, neft hasilatı zamanı yaranış Onlar seismoloji baxımından təhlükə yaradır mı? Ürəşli son dövrlərdə hətta kiot protokolu qəbul olundan sonra dəllaş ki qlobal istiləşmədir, karbon qazını yerin təkənə vurur. Osa başı ilə Allah elə məsən zəlzələ baş versə, nə ilə nəticəsiz onu heç kəs dey bilməz. Karbon qazını vururlar. Bu özü partlayıcı bir maddədir. O təkanlarla gedib Orda olan çatlarla keçsə, demək olar ki bütün şəhər darmadan dağılır. Bu bir, ikincisi verdi və o suallar. Yeni binalar, tikilən binalar. 9 bal zərzəlləyə cavab verirsən, mən yarım cavab vermirlər. Çünki Casper Plaza-nın yanında 16 mərtəbə 5 il bundan qabaq acıb bir dənə kram düşdü üstünə. Semşək çöpü kimi darmadan dağıldı 16 mərtəbəli bina. İndi də gətirilən binaların 70 faizi, 80 faizi fərq olduqları qəbul eləmir. Yəni onlar ona cavab vermirlər. Əgər ona cavab verirlərsə, ilk növbədə bütün o sənədlər Zəhra Psixologiya Nazirliyində buraxılır. Ekologiya Nazirliyində də vətəndaş cəmiyyətinin rəsmiləşmə şurasının sədri yə Biz o sənədlərə baxanda, eləyəndə biz bir dəfə görməmişik ki, hər hansı bir bina tikləndə eləyəndə onun geoloji xərtəsini qoysunlar, seismik xərtəsini qoysunlar, ətraflığı hesablasınlar, eləsinlər. İndi binalar var, tikilirlər də Sovet dövründə Nariman müəllim düzdür, Sovet dövründə onun bir növəsi qoyulanda 32-li, 36-lıq fundament vardı, şeylər, dəmirlər. Hintonları qoyublar 12, 14, 16. Baxmayaraq ki, seismolozi vəziyyət daha da təhlükəli. Tərinə zəiflədiblər. Bu 1-2-ci il, o dövrdə mənim o metallar gəlirdi Rusiyadan, SSR-dən hamısı yoxlanılırdı elə. İndi sadəcə Azərbaycan özü qurur. Mən deyə bilmirəm, deyə bilmərəm ki, onlar çox keyfiyyətlidir. Çünki o binanın bir dən qranın düşməsi 16 mərtəbəli binanın uçması, o su butellərdəki bunlar heç adi bir 5 bal seismik dövrə dözməyəcək. Mən Hı -hı. arzulamıram Azərbaycanı seismik bir partlaş gözləsin son dövrlərdə. Allah elə məsəl qəza baş versə binaların ağlibəti nə olacaq? Millətlər. Yəni Absuron və Bakı kifayət qədər təhlükəli bir zonada Bə yerləşir. Bəli, hətta artıq çox təhlükəli bir zonadır. Ona görə də hər hansı bir bina salınanda, hər hansı bir ərazini zəbt edəndə ev zə tikəndə ilk növbədə ekologiya, geologiya nazirliyinə müraciət eləmədlər. Hı -hı. Onlar xəritəçi bazara maldı. Azərbaycan yəndə qədər seçmiks dozunun xəritəsi yoxdur. Ardən yaşay bal olur. Əgər bu olsaydı ona gördürdə şeylər də özləri bunlardan səbəb olmalı. Nədən yoxdu? Nədən yoxdu? Qurban müəllim, o xəyir tən nədən yoxdur? Qurban müəllim, yo, mən sizinlə razı deyiləm bu məsələlərdə. Görünürsüz. İlkin gün... öynə xəritə. Yox, yox, xəritə söhbəti getmir. Xəritə tamamilə başqa şeydir. Ancaq bu binalar ki tikilir, həmin binaların həmin ərazinin lahidəldirilməmişdən öncə elə bizim tərəfdən o seismik balığın müəyyənləşdirilir. Hər bir bina üçün biz rəy hesabat veririk. Necə yəni görürsünüz, bilmirsiniz bu məsələlər elə deyil. Yəni xalq da başa düşməsincə Bakı təhlükəlidir, binalar elə-belə tikilib, elə-belə tikilməyib. Xeyr. Orda qeyd edildiniz, elə binalar var, bəli. Özdəki bunların hamısı e, fövqəladə hallar Nazirliyi tərəfindən o ekspertizadan keçir. Qəbul edirlər onu. Elə binalar var, hansı ki, standartlara uyğun olmayıb, onun tikintisidirmi onun layihəsilə uyğun tikilməyəcək qəbul edilmirlər. Var elə binalar. Ancaq qaldı ki, yəni xəritə söhbəti getmir. Çünki xəritə ümumiyyətlə mövcuddur. Yox, mən deyirdim ki, xəritəyə baxıram. Xəritə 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 Azərbaycan da bu günkü günü seismik rayonlaşdırma xəritəsi ki var, o sxematik xəritədir. Sovet vaxtından, deməli, 78-ci ildə həmən ümumi o seismik rayonlaşdırma xəritəsi var idi. 88-ci ildə dekabrın 7-sində ki, spitakda zəlzələ baş verirdi. Onda avtomatik olaraq o Seri hələ var idi, keçmiş seri. Onda deməli 7 balı əldə eddilər, 8 bal. 8-i əldə eddilər, 9-9 ballıq zona qaldı öz yerində. Nəyə görə bu saat hər bir bina üçün o ərazinin tikinti aparılacaq ərazinin sesmikliyi müəyyən olunur, tədqiqat aparılır və hesabat verilir. Yəni bu ela belə deyil. Bunlar olmasa heç bir binanı tikintiyə icazə vermirlər. Bunlar Hı -hı. O, o ekspertizadan keçmir. Qaldı ki, o xəritənin, xəritə tam başqa şeydir. Bəli, lazımdır o xəritə. Ancaq xəritədən də ən üstünü olan həmin ərazinin sən ballığını hesablayırsan. Bu daha Yaponlar gəlib bizim işi görəndə dedi, siz nə qədər belə dəqiqliklə işlər aparırsınız. Türklər də həmçinin. Mən onlara misal çəkdim, bir dəfə dava düşdü. Ob-mi anada ki, dedilər nəyə lazımdır? Biz xəritə ilə işləməliyik. Mən həmin o müəyyən bir dairədə bu e, tikinti şirkətini həmin tikintinə aparan o şirkət Türkiyə idi. Türkiyədən gəldi. Dedim, xəritə deyirsiz? 99-cu il İzmitdə baş verən zəlzələnin özünə misal çəkdim. Bir ərazidə eyni lahiyə ilə 4 dənə bina, ya əgər xatırlayıırsınızsa da, da, göstərirdilər bizim televizorda da onu. Sonradan mən öyrəndim, hamısı eyni bir layihəyə tikilmiş 4 binanın biri dayanmışdı möhkəm. Aralarında 20-30 metr belə fərq var. 9 mərtəbəli binadır. Biri uçmuşdu, biri yarı dağılmışdı. Dedim, nə oldu? O xəritə bunu verir. Ancaq Bakıda da elə binalar var. Çünki qalohuşu cəhətdən Abşeron çox mürəkkəb quruluş almağı. Yəni belə var. çıxır ki, 20-30 metrdən bir 20 də dəyişir. Bir dəqiqə üzr istəyirəm. Elə binalar var. Belə götürək. Eyni bir binadır. Təsavir dilinir. Bu necə P formasında, P hərfi formasında götürək belə bir binadır. Onun iki qanadı 8 bal, bir qanadı 9 bal verib. Bu nəyə asılıdır? Orda səxurların növündən, o səxurların məsaməliyindən, onların suluğundan, hansı bucaq altında yatımından, qurun suların səviyyəsindən. Bunlar çox böyük. Bilirsiniz ki, Bakı həddindən artıq geoloji quruluşa malik olan qəliz quruluş. Bəli, bəli, bir zonadır. Bunun Aha. sürüşmə zonası da var tərəsi də var, təpəsi də var, bir tərəfi dənizlə əlaqədardır, birbaşa dəniz qırağı sahildəki binaların çoxsunun podvallarında, o zirzəmlərində su dolmuşdu, bilirsiniz bu. Elə an. o suya gəlmiş, e, gəlmiş ki. Həmin o suyun qalxması 82-ci ildən etibarən su başladı qalxmağa Zəvəndə, e, bilməm e, Bulvara yaxın yerlərdan su sızan söz olmuşdu. Sonra 93-də həmin o su çəkildik. Zəlzələyə ilə bağlıdır. Bu edir, deməli cürsün. o Xəzərdə gedən o dia dinamik proseslərdir ki, qabarma, çökmə kimi prosesləri ki var, o suyun səviyyəsini ki qaldırır, müəyyən dövr o, e, periodlarda qalxma, qalxma gedir. Metrə yarma qədər qalxmışdı Xəzərin Hı -hı. səviyyəsi it sonradan başladı çökməyə. Yəni bu qabarıma çəkilmə məsələləri olur həmişə olub. Yəni sahil zonaları, o su basır. Burada da ki, əsasən suxurlar nədir? Gillili, qumlu, qumcalı. Ona görə də ki, bu həmin zona Bakı e, götürsək dəniz kənarı o doqquz ballıq zonadır saydır. Yəni ordakı binaların zimranı. əksəriyyəti 90 faizi biz ki, aparılıq tədqiqat 9 balla hesablanır və bu cürdə gedir. Hı -hı. Suyun e, Xəzərin səviyyəsinin artıb yaxud da azalmasına qayıdacaq. Biz mən istəyirəm Nəriman müəllim e, sizdən soruşum ki, nə ilə bağlıdır bu qədər çox zəlzələlərin baş verməyə son vaxtlar? Bu gün Azərbaycanda bayaq dedim, ərazi özü seismik zonadadır. Fəal dağ əmələ gəlmə prosesi gedir. Yəni adi halda biz bunu Təbiətdən soruşa bilmərik ki, səndə nə proses gedir. Ona görə ki, fəal dağ əmələ gəlmə prosesi bu qanlı ayğun prosesdir. Dünyanın hər yerində, yəni bu suxurların bərpa prosesi gedir. Yer səthinin bərpa prosesi gedir. O o pistdəki onun üzərində insan yaşayır. İnsan yaşayanda təbii proses baş verəndə o fəlakətə çevrilir. Sadəcə olaraq indi bu gün siz deyirsiz ki, Azərbaycanda nə ölçü fəal gedir? Bu Təbi processə görə ki, sadəcə olaraq bizim bəxtimizdə o yazılıb ki, biz Alp Himalay dağ əmələ gəlməsinin bir zonasında, yəni Qafqazda yaşayırıq və bu gün Abşeron özü də Bakı şəhəri bütünlüklə Böyük Qafqazın bir hissəsidir. Bakı şəhəri özü də fəal dağ əmələ gəlmə zonasında yerləşir. Və ona görə də bu siz bu məsələni çox yerində qaldırırsınız. Yəni çox vacib məsələdir. Doğrudan da bu gün Azərbaycanda tikintilər çox xaosik gedir. Yəni dövlət binaları nə olsun ki, tutaq ki, Qurban müəllim qeyd elədi, düz deyir. Yəni dövlət binaları doğrudan da müəyyən standartlara cavab verən səviyyədə tikilsə də, bu gün əgər Sovet dövrlə müqayisədə Azərbaycan müstəqillik qazanan, qazandıqdan sonra böyük Bakı hardasa bir 3 dəfə artıq məskunlaşma artıbdı. Əhali Əvvəllər əgər 2 milyon idisə, bu gün Bakıda 4 milyona yaxın əhali yaşayır. Və bu salınan yaşayış məntəqələrinin, demək olar ki, çoxsunda ərazinin seismikliyi nəzərə alınmayıbdı. Dövlət binaları, strateji müəssəslər düzdür, nəzərə alınıbdı bunlar. Yaxud mən sizə deyim, əvvəlki o Sovet dövründə 7 ballıq nəzərə alınmışdı strateji binaların sonradan, demək 2000-ci il zəlzələsindən sonra onların hamısının bünövrəsi təzədən bərkidildi. Amma yaşayış binalarının çoxu hansı ki bulvara da yaxın yerləşir, 9 ballıq seismik zonada, orada da hündür binalarımız var bizim. Yəni onların çoxunda o bərpəçləri aparılmadı. Bundan başqa həm də Azərbaycanda hələ əsrin əvvəlindən də qabaq tikilən qədim binalar var. Onların çoxusu, mən istədim, hardasa Bakıdakı yaşayış binalarının bir 40%-nən çoxu, yəni artıq yeniləşməlidir. Yəni onların hamısının çoxusu sökülüb təzədən tikilməlidir. Yəni hər bir binanın özünün yaşan müddəti var. Ona görə də bu gün, yəni bu məsələni ki, siz qaldırırsınız, seismikli yumma Azərbaycan da, o cümlədən Bakı kimi, yəni 12 böyük rayon olan ərazidə əhalinin günü-gündən sıx məskunlaşdıq ərazidə mən bilirəm ki, bu birbaşa da vacibdir. Yəni bu sahədə böyük problemlər var. Amma Nərman müəllim, o ötən illərdə, ötən əsrdə falan tikilən binaların əksəriyyəti tarixi binalar hesab olunur. Onları söküb yenidən tikmək mümkündürmü? Mən dedim onların o tarixi binal binaların yaxud dövlət dövlət əhəmiyyətli binaların çoxsunda artıq bərpa işləri aparılıb. Onların özlərində ümumiyyətlə möhkəmləndirmə işləri aparılıbdı. Yəni onlar məyansız bir də var əhali yaşayan köhnə binalar. Yəni onların bəziləri hətta Nəcə dem, avareyn binalar kimi gedir. Ey, çox üzr istəyirəm, yəni rusdur. Yəni onlar qəzalı binalar kimi gedir ki, bu gün də hərli məskunnası bu. Yəni bu, bu sahədə, yəni onların hamısı qeydiyyata alınmalıdır. Bəlkə Qurban Məəmməd deyən kimi, yəni Azərbaycanda konkret olaraq ərazilərin o seismikli nəzərə alınmaqla bəzi binalardan bəlkə əhalinin köçürülüb təzə binalara da köçürülməsi nəzərə alınmalıdır. Sonra Sovet dövründə çox yaxşı bir Qayda vardı ki, binalar öz hündürlüyü boyunda ərazidə məsələn, əgər bir məsafə saxlanılırdı ki, uçusa bir hadisə baş verəndə digər əraziyə xətar yetirməsin. İndi bu gün bunlar nəzərə alınmır. Çox yəni buna heç cür haqq qazandırmaq olmaz. Bir yerdə sən 3 dənə, tutaq ki, 10 mərtəbəli yaxın-yaxına bina tikirsənsə, lap nə qədər də onun sesmikliyi nəzərə alınır. 9 bal. Ancaq 9 bal bunun real qiymətidir. Sabah ola bilər 11 bal. Təsvir 9 bal hesablanıbsa, axı 9 baldan o dözmücə axı bu bina? 9 bala. Və biri uçqun olarsa, digər uçqun olarsa o bir binaya da zərər verəcək. Ancaq Sovet dövründə bunlar nəzərə alınırdı. Bu gün Bakı şəhərində əhalinin məskunlaşması, istehsalın inkişafı və s. ilə əlaqədar, yəni əslində boş torpaq yoxdur. Bütün hamısı tikinti meydanlaşdırılıb. Amma siz dediniz ki, sönbəklər nəzarət gücləndirilib. Nəzarət çox gücləndirildi. Mən sizə dedim ki, Fövqəladə Hallar Nazirliyi və eləcə də Aidiat Nazirliyi tərəfindən yeni tikilən binalarda bunlar mütləq nəzarətlidir. Reklamlarımız var, qısa reklamlarımız var. Zəlzələ haqqında danışırıq. Bakını, ümumiyyətlə Azərbaycanı dağıntılı, böyük dağıntılarla müşahidə olunan zəlzələ gözləmirmi? Proqnozlar necədir? Bu barədə Proqramımızın axırında danışacaq beş barmağa qayıdacaqsuuz uzaq getməyin. Beş barmağa baxırsız, biz bu gün zəlzələdən danışırıq. Bakıda baş verən dağıntılı, eee, dağıntılarla müşahidə olunan zəlzələlərdən artıq 15 il keçir. Hansı işlər e, həyata keçirilib bu illər ərzində və ümumiyyətlə Azərbaycanı elə bir zəlzələ gözləyirmi yenidən? Telman müəllim sürüşmələr e, müşahidə edirikmi zəlzələni Z zəlzələdən sonra hansı sürüşmələr daha da e, şiddətlənə bilərmi Mən deyərdim sürüşmələri zəlzələlə müqayisə şey, yani şey eləmək lazımdır müqayisə eləmək lazımdır sürüşmələr odur ki, yani bundan qabaq Qurban Məlim dedi ki, binaların kaustik şəkildə tikilməsi ilə qurum sularının səviyyəsini yeraltı çaylarının istiqamətli başqa yəru oltdılar -qu -qu quru de ərazi, binalar tikil dəyillərdi. Yağış yağan kimi yamaclara fikir verməmiş sürüşür gedir. Çünki torpaq quru olanda sonra torpaq tərzdən nəmi görəndən sonra həm onun, torpağın özünün ağırlığı, bir də tikilən binanın ağırlığı, istədiy istəməz sürüşmə nəticəsində yığılır. Şey Çünki onun axırında də əgər 5-6 metr dərinlikdə gil qatı yandısa, gil qatını da ağrı gilgil qatırda 20-30 metrə gedirsə, deməli o sürüşməyil olacaq. Çünki sonra getdi, o olur vazelin kimi sürüşdürür üstündə olan binaları da hamsını da. Əksərət oynanalar qədərdir. Çünki son dövrlərdə yəni, zəlzələyə ilə bağlı deyil. Xeyr, bu zəlzələyə bağlı deyil. Zəlzələyə bağlı ola bilər bina uçulsun eləsi. Zəlzələ ola bilər ki, sürüşmə də baş verə bilər. Boşluq yerdir. Suxurlar bir-birinə əlaqədar olduğu çəkləndikdən sonra biz görsüz uşdu getdi. Yamaclar uşdu getdi. O yolla da belə məy olur. Ancaq mən deməzdim ki, zəlzələlər nəticəsində hətta artıq çoxlu sürüşmələr baş versin. Mhm. Dilmanım, bəs Xəzər dənizinin səviyyəsinin artması daha təhlükəlidir yoxsa azalması? Həm artması təhlükəlidir, amma azalması çətinlik yaradır. Hansı baxımından? Çünki azaldıqca, mənim yadımdadır, Sovet dövründə Xəzər dənizinin səviyyəsi dəyişilmişdi 70-ci illərdə. O dövrdə skelet gətirdilər, balıq İçtirmə zavodlarını tikdilər, neft şahları zətdə hər yerdə. 90-cı ildə, 85-ci ildə, 87-ci 85 ildə Xəzər dənizinin səviyyəsi qalxdı, onlar qalxdı, suyun altında. Yəni millətlərlə qoyduğu pullar hamısı batdı getdi. İndi də baxmır ki, mərhum Heydər Əliyev demiş ki, 130 metr Xəzər sahilinin yanında bina tikmək olmaz, oranın zəbtləməsi olur, çünki Xəzər qalxır, enir, qabarma şəkilmə nöqtesində, həm də ki, bununla qaba deyir ki, böyük Qafqaz hələ formalaşmayıb hərəkət eləyir. Onun da bir hissəsi Böyük Qafqazın, bir hissəsi də Azərbaycanın Xəzər dənizinin dibinə gedir, Türkmənistan'a çıxır. Bu oynayır. Orada da qabarma şəkilləmbə, orada da qalxır. Qaltdıca Xəzərin səviyyəsi də qalxır sözsüz. Ona görə ki, Xəzərin səviyyəsində 100 milyon. Sizin görürsüz ki, bütün sahilə zəbt ediliblər, tikiliblər. Mən nəyə görə deyirəm ki, mən onu arzulayiram ki, Xəzərin səviyyəsi qalxsın, kim ora zəbt edibsə hamısı suyun altında qalsın. Töktü, tikilən pu pulu ora təqoym bunlar. Pulugoy zavod fabrika avtomatichni tamirle. Yəni əslində bilməyərək də e, seismoloji zonada bina qoyub. Bəli, özü e, Xəzər dənizini zəbt edəlmisə cəmiyyətin adicə Xəzər dənizi Allah tərəfindən yaradılmış sərvəti cəmiyyət görə bilmir. Müdaxilə hmm, edə bilmir. Bu Hər biraz başqa Bu bir də yox, mən başqa mövzudur. Ona da yəqin ki, <laughs> e, vaxtında toxunacaq Qurban müəllim. E, bu böyük e, şirkətlər var ki, Azərbaycanda işləyirlər, neft e, hasilatı ilə məşğul olan şirkətlər. Onlarla da işbirliyiniz varmı? Onlar da hər hansı bir e, araşdırmalara aparmırsınızsınız sahədə? Əlbəttə, əlbəttə. Mən bayaqlar dedim, respublika ərazisində istər xarici olsun, istər daxili olsun, hər hansı bir şirkət bir tikinti işi aparırsa da, bir layihə qoyubsa da, böyük zavodlar deyir bu yaxınlarda ee başlayıb ələtdə tikilməyə. Bilirsiniz, liman köçürə ora hazır olur, sonra böyük zavodlar tikilir. Hamısı bunların necə deyirlər, bizim tərəfimizdən səsimlikli müəyyən olunur. Yəni respublikada bizim təşkilatdı bu işlərə rəhbərlik edilən və bu işlər barədə öz rəyini verən Yəni belə deyir ki, harda gəldi binanı tikək, yaxud bir zavod salaq, onun seismikliğini öyrənmədən xeyr, bu necə deyirlər, qəbul olunmazdı. Yəni bu ilk növbə o binanı qəbul etməzlər və o layihəni heç təsdiq edə bilmirlər o cür. Yəni bunlar gedir hamısı. Nəye lazımdır? Mərman müəllim, son vaxtlar, son illərim müşahidə edirik, dalbadal elə dağıdıcı e, zəlzələlər, bütün dünyanın qorxudan e, tsunami lərə səbəb olan zəlzələlər var. Bunlar nə ilə bağlıdır? Nədən bu qədər zəlzələlərin sayı artıb dünya boyunca? Bir səs xanım, insanlar həmişə yəni coğrafi baxımdan sərfəli ərazilərdə, daha yaxşı ərazilərdə istilər məskən salsın. Ayırdakı dəniz sahiliz zonalar, çay sahiliz zonalar baxmayaraq ki, zaman-zaman insanları məhv eləyir. Ancaq insanların ümumi yəni yaddaşı çox zəyifdir. Onlar bir nəsildən sonra unudurlar həmin ərazini, yenə də həmin ərazidə məskunlaşırlar. Bu gün məsələn Şamaxı vaxtilə ən fəal zon olub. Yəni son 300 ildə orada 14 böyük dağcı zərzəli olub. Yəni faktiki olaraq Azərbaycanın paytaxtı axırda bir kəndə çevrildi ancaq buna baxmayaraq yenə də əhali həmin o fəal demək zəlzələ zonasında həmin ərazilərdə yenə də necə gəldi evlər tikirlər. Eləcə də yəni o tsunami <laughs> dediyiniz ərazilər, yəni bilirsiniz ki, tsunami yaradan bilavasitə okeanda, dənizdə baş verən, açıq okean və dənizlərdə baş verən zəlzələ və vulkan prosesləridir. Ona görə də bütün Cənub-Şərqi Asiya, Şərqi Asiya da ən çox zəlzələlər orada olur volkanlar oldu orda olur. Dünyada qeyd olunan zəlzələ vulkan demək olar ki 80%-dən çox ordadır. Əhali də həmin ərazidə daha sıx məskunlaşır. Məsələn, Çində, Hindistandadır, İndoneziyada və s. eləcə də digər ərazilər. Bu ərazilər əhalinin sıx məskunlaşdığı ərazidir. Bax maraq ki, hər dəfə 200 min, elə olur 300 min əhalini, yəni tsunami məhv eləyir, ancaq yenə də əhali orada məskunlaşır. Yəni turizm üçün də dəniz sahilə ərazilər əlverişlidir. Ondan sonra çay sahilə ərazidir. Yəni əhali o onların mükəmməlluğunu nəzərə alaraq, yaşayış üçün yüksəy səviyyəsini nəzərə alaraq həmişə oraya, yəni cəlbedici olduğundan görə həmin ərazilərə gedir. Mm -hmm. Yəni o qorxunu, təhlükəni çox vaxt yaddan çıxardırlar. Mm -hmm, yəni bizdə də bu belədir. Ə, bizdə də Telman müəllim, tsunami mümkündürmü açıq ə, dənizdə? Xeyr, Xeyr. mümkün Nədən? deyil. Bizdə Azərbaycanın tsunami yoxdur. Çünki Azərbaycanda Mənd bundan qabaq nəmdəmdim yox, qurma mənim dedilər ki, suxurlardılar. Biz də deyirlər ki, ola bilər onların arasında çatlar olur. O çatda hava getdikcə, hərəkət elikcə, deməli ki, orada bir hərəkət ola bilər. Ancaq əgər suxur, suxurun üzərinə çıxırsa, o dəqiqəsı orada dənizin üzərində görürsüz dalğa gəldi belə də, o da dənizə doğru yüksək bir sürətlə quruya doğru hərəkət edir. Bizdə o gözlənilib. Bizdə birinci nə o dərinlik var, Nə də ki həmin o suxurların istiqaməti, yerləşməsi, yatması elədir. Ayrını. Qurban müəllim, insanın zəlzələlərin baş verməsindən nəcəhsə təsiri varmı? İnsanın zəlzələ xeyr. İnsanın fəaliyyətinin. Yox, o texnogen proses tam başqa şeydir. Ancaq zəlzələ prosesi yerin dərniliyində gedən məsələdir. Yəni Əgər 20 kilometrdə, 15 kilometrdə, 30 kilometrdə, o zəif təkanlar 5 kilometrdə. Yəni o insan ora heç bir müdaxilə edə bilməz. Yəni aydın məsələdir. 20-ci il səzələsindən söhbət açarkən deyirsinizsə, bunu sual verdi. 33 kilometrdə baş vermişdi. İnsan onun Xəzərdə də ən dərin quyu bu yaxınlarda qazılıb 7 kilometrə qədərdir. Biraz artıq 100 metr ilə 150 metr. Şah tənizdə qazılan quyudur. İnsan necə rol müdaxilə edə bilər? 33 kilo. Qurbanım, amma nüvə sınaqları keçirirdi bütün yerləri. Boyunca düz 30 ilə yaxın da artıq keçirilmir. Onların təsiri oldumu o zəlzələlər Yo, yarandı. Yox. Təbii ki, elə hər bir o nüvə sınağında elə zəlzələ törədir. Sovetlər evet. vaxtı Qazaxstanda Semipalatinskdə SSR-nin poligonu var idi. İndi də durur desən o poligonu. Qazaxstan nüvə o partlaşdırıcılarının sınaqlarını yeraltı, deməli nüvə partlaşdırıcılarını orada keçirirdi. O deməli e, gizli olsa da belə ancaq bu seismik stansiyalar hamısını yazır orada 5 ballıq, 6 ballıq zəlzələ o lokal sahədə deməli 5-6 ballıq zəlzələ törədirdi. Yəni sülkələnmə adi bir şey deyim sizə. Böyük bir maşın tikinti sahəsində ağır bir yük boşaldanda görürsüz ki, pəncərələr cingillədi, sülkələndi, insan hiss etdi. Bu cür güclü partlayışda əlbəttə ki, bu sülkələnmə məsələ gətirəcək. Düzdür biz Necə deyirlər, o nüvə ə, partlayışları süni çoxsu adlandırır ki, İranda baş verən zəlzələ yaxud hər hansı bir baş verən zəlzələ bu kimlər tərəfindən isə törədilib, süni zəlzələdir. Bunlar hamısı yalan şeylərdir. Çünki biz onu emal edəndə təbii zəlzələyə və süni zəlzələlərin yazıları var. Bunu seçə bilirik. Yəni bu partlayışdır yaxud da ki Həqiqətən də təbii bir zəlzələ. Əslində bu məsələyə dair çox maraqlı iddialar var. Tərman müəllim də o iddialardan birinin altına imza atmış insanlardan biridir. Doğrudan da tektonik müharibələr, tektonik silah istifadə olunurmu və bu zəlzələlər ortaya çıxanda petroloji silahlar var. Həm Rusiyada, həm də ki Amerikada. Amerikadakı xarptır, Rusiyadakı suvradır. Onların Amerikanınki demək olar ki dünyanın onlara yaxın olan dövlətlərində hamısında çikilib. Bunlar İran Svəriyə göndərilə şovanı. Orda plazmanı qızdırırlar. O dərəcədə qızdırırlar ki, günəşdən qat-qat isti tərzdə qızdırırlar istədiyin nöqtəni bura bilərlər. İstədiyin nöqtədə zəlzələ də yarada bilərlər, daşqın da yarada bilərlər, sel də yarada bilərlər, nəsrüş də yarada bilərlər, meşə yanğınları da. 10-cu ildə, 2010-cu ildə meşə yanğınları Moskvada, Moskvanın ətrafındakı ərazidə, əgər Moskvanın özündə harsa 32, 33 dərəcə idi, cəmiyat onu düzə bilmirdi. Meşə ümmiyyət yox başına yanmaz. Meşəni yandırırlar. Orda Film var idi. Uşaq gedir dayığı ilə basırdı. Şuadə gəldi, düşdü, gördü yanında. Gedim onu bası, gördü gücü çatmadı, getdi. Bütün kəndin matını qaldırdı aşağıya. Vay, elə var. O silahlar var. Heç kəs onu dana bilməz. Kimsə danaırsa, bilirsiniz, bir var ki, mən bir müstəqil ekspert kimi onu deyə bilərəm. Çünki o barədə hətta artıq nə qədər sürt filmlər də var, hər şey də var. Əgər bunu onlar salışın bu yaxınlarda Birləşmiş Millətlər Təşkilatı elan verdi ki, 2030-cu ildə Azərbaycan su qıtlığına üzləşəcək. Onlar hər yandan biri ilə mənim soyum nə qədərdir? Əgər Qafqazdan Qafqaz arasında Qafqaz Cənubi Qafqazda 3 dövlət isə, mənim səç sullarım azdır. Yeraltı suunda 9 iqlim quruşağı Azərbaycan yeraltı sullarımız nə qədər səhviz var? Onları istifadə etmək lazımdır. Bir gün yarım 90 faiz 6 sullardan istifadə edir. Tamam, Seran Tektonik silah haqqında Erman Mərməyə sual verirəm. Siz razısınızmı elə bir silah var və zəlzələləri yaratmaq mümkündür süni şəkildə? Bütün meteoroloji silahları həm Rusiyadan, həm Amerikadan özüm şəxsən qulaq asmışam. Meteoroloji silahları var. Harda-sə qaçırğa yarada bilirlər, dolu yarada bilirlər, fırtına yarada bilirlər. Ancaq konkret olaraq zəlzələ və vulkan yaratmağını mən eşitməmişəm. Çox güman ki, bu mümkün deyil mümkün deyil. Əgər mümkün olsaydı belə dövlətlər çox bir-birinə daha geniş meydan oxurdu. Ancaq ikisini mən görmüşəm ki, meteoroloji silahlar var və bundan hardasa istifadə olunur. Hansılar? Yəni bayaq dedim, güclü burulğan yaratmaq, yəni hardasa güclü dalğa yaratmaq və s. yaxud güclü yağış yağdırmaq. Bu cür məsələlər var. Ancaq ki o tektonik xəsasələr yaratmaq düzü mən rast gəlməmişəm, oxumamışam. Qurban amam sizin münasibətiniz necədir meteoroloji silahlara? Televizorlarda da, o proqramlarda verirlər. O Paqodnu Arusya, Alyaska da hələ-belə bir poligon da var. O gizli, neçə illərdir fəaliyyət göstərir. Mən bir söz demirəm, o atmosferdə nələr səbəb, deməli, elektromaqnit şüaları buraxmaqla, və vəsair-vəsair bu bu işlər gedir. Onda belə suallar çıxırdı bir neçə il öncə dəqiqə başı Amerikada bu Katrinadır, bu Yelenadır, bu nə bilim Ljudmiladır, nədir bu qəsrqala. Bu qədər binaları darmadağın etdi, su basdı, tayfunlar, tarnaadalar. Bunu özləri edir ondu? Amerikada düşmənləri var axı? Yox, Amerikanın düşməni. indi bir dəqiqə üzr istəyirəm. Dünyanın ən inkişaf etmiş, bu dəqiqə dünyaya meydan oxuyan Amerikadır bir ölkə kimi. Bunu yaxşı hamımız bilirik və müasir bu dövrdə də görürük. Nələr oyunlar çıxarddılar. Həm iqtisadi cəhətdən güclüdür, həm silah cəhətdən güclüdür. İndi keçmiş Rusiya ona həmişə necə deyirdi? Gəlirdilər, bunlar baş-başa. İndi Hı -hı. Rusiya zəifləyib, təzə-təzə dağıldı getdi sir, təzə-təzə başlanıb belə. Onda deməli Amerika öz ətrafında olan düşmənlərini tanıya bilmir. Kimdir onunla Çili yanında, o birisi Cənub-Amerikadan, Kanada yuxarıda şimalda, aşağıda Argentinasıdır, nə bilim Braziliyasıdır. Bunlarmı eləyir onu? Həmsonun dostları. Yoxdur, gəlim belə danışaq onu. Yaxud bunlar sınaqdanmı keçirir öz başlarını, əmələ gəlir. Gəlim bunu da. Bu məsələ üzrə mən çox belə fikirləşmişdim elə o vaxtlar. Bunu da eşitmişdim mən o RTV-dən tez-tez verirdilər belə bir proqramda o ə, deməli paqodnu arcuja bu, bu cürdə belə orucça səslənirdi ki, bu poligonlar həqiqətən düzdür bu eksperiment edir, işlər gedir, amma bunlar xeyr ola öz başlarının da çar. Elə, elə bu sual əslində Telman Məmmə müəmmə ünvanlı bir sualdır. Telman Məmmə necə hesab edirsiz bu həqiqət var mı sözlərdə Qurban Məmmənin sözlərində? Ürə istifadə elirlər. Əgər 62-dən 670-ci ilə qədərki Vyetnamdakı olan müharibə Amerikalılara qoşun gəritdi. Onların başlarına ayrılarla yağmurtunüş töküldü. Yağmurtun niyə tökülür? Ometoroloji sual. Ometoroloji sual. Biz tektonik silahdan danışırıq ki, zərzəli silahı bilirsiniz. Onu dəbərdə vermək lazımdır. Ona dəbərdə vermək lazımdır. Dəbərdirlər. Həmən o şuayla lazım şuayısının dəbərdə bilərlər. Məddi merəm zəhləşlərlə məsulan deyil. Şuayna. Şuayna belə. Şua 10 kilometr, 50 kilometr dərinə qədər gedə, gedə bilər. Hətta yer təkinin maqnitini də özündən oynada bilər. Bilirsiniz biz ona çox fikir vermirik. Alimlərimiz ona çox fikir vermirlər. Hmm. Əgər alimlərimiz ona çox fikir versəydilər, bu Amerikanı doğrudan da bunla qabaq qurmalı deyib, Amerikanı ONU dünyaa görə gördülər ki, indi bu silahı ələ ata bilmirlər çünki BMT-nin qərarı var. O silahdan da Rusiyada da var. İndi bir-birinə silah sözdə yadınızda Katrin silahını dedilər ki, Rusiyalaradı orada. Keçən illəri 3 metr, 4 metr yağını Rus onlar şum yaradı. Azmir ki iqlim formalaşır, iqlim oyunir, iqlimlə heç kəs müdaxilə edə bilməz. Allah tərəfindən yaradılıb bu iqlimə heç kəs müdaxilə məd elməyə cəyən kimi qorba müəllim. Qaşırqanı da, tufanı da, daşqını da yarada bilərlər. Acı onlarla meşə yanğını da yarada bilərlər. Ancaq mə təbiətdə özüm görür, coğrafiya qurtarmışamsa, təftiq elmlər doktoru ramsa, aliməmsə, gecə gündüz bu xırdə işləyirəmsə, meşə öz başına ömründə yanmaz. Çünki meşədə onlar nəmişlikdir, ömründə o yanmır. Onu yandırırlar. Ayran da buyurun. E, sualım e, Nərman müəllim olacaq. E, Bakıda yüksək e, mərtəbəli binaların ən əsasında Bayıl yamançlarında tikilişi e, qadağan olmasına baxmayaraq, hal-hazırda da davam edir bu. Nəyə görə bu davam edir? Buna cavabdeh e, şəxslər e, hansı bir məsuliyyət daşıyırlar? Buyurun Nərman müəmm. Bildiyim ki, artıq yəni 2015, 2014-15-ci illərdən ümiyyətlə baylı yamacında və o ətrafda tikinti tamam qadağan olunub. Mən bilən orda da heç bir tikinti tikə bilməzlər. Əslində əksinə həmin ərazidən bir çox yəni sistemsiz axınların qarşısı alınıb və ərazidən demək olar ki, xeyli əhali köçürülüb. Və o ərazi getdikcə yüktən azad olur. Və O, ola bilməz ki, orada nəsə olsun. Ona görə ki, o ərazi sürüşməyə çox meylli ərazidir və daimi dövlətin nəzarətindədir. O ərazi bizim həm də strateji obyektlərin yerləşdiyi ərazidir. Bizim teleqüllə orada yerləşir. Ondan sonra onun ətrafında siz bildiyiniz kimi Şəhidlər xiyabanı yerləşir və digər milli mərkəz yerləşir. Yəni o ərazilər çox dövlət nəzarətindədir. O əraziyə də demək olar ki, necə gəldi, tikilərin tikilməsi qəti qadağandır və Hı -hı, hətta deməyənlər ki, baş nazirimiz tərəfindən bütün sülüşmə, Bakıda sülüşmə meylli ərazilərdə tikintilərin aparılması tamamilə qadağan olunur. Qərar çıxıb bu barədə. Qurban müəllim, zəlzələnin baş verəcəyini nə qədər müddət əvvəldən, ən qıssasını deyək, e, proqnozlaşdırmaq mümkündür? Biz siz bu proqnoz məsələsi dünya problemidir. Yəni qısa müddətli proqnoz. O nə deməkdir proqnoz? həm baş verə bilə baş verəcək zəlzələnin yeri idi, gücü idi, vaxtı idi. Yəni bu üç parametr bir-birinin üstə düşməlidir. Çünki bu böyük bir təhlükə törədən, yəni təbiiyyət hadisələrinin ən dəhşətlisi bu zəlzələdir. Bu da elə-belə deyil. Yəni mən bu sad efirdən desəm ki, sabah Bakıda güclü zəlzələ olacaq, millət bir-birinə çaşma düşər, nə olar bu 5 milyona yaxın əhali var burda. Bu bugünkü günü elmin inkişafına baxmayaraq qeyr mümkündür. Yəni bu mən dediyim qısa müddətli bu zəlzələdir. Ancaq deməli orta müddətli, uzun müddətli bu zəlzələ üçün o tədqiqatlar aparılır. Ehtimal olunur. Qısa olunub, müddətli hansı zəlzələdir? Yəni, uzun müddətli, müddətli dediyim kimi bir neçə gün qalmış, həftə qalmış, mm -hmm. saat qalmış bu qısa müddətli zəlzələdir. Mm -hmm. Orta müddətli bir neçə illikdir, 1 ildən 2 il, 3 il. Uzun müddətli 10 illərlə gedir. O tamamilə başqa bir şeydir. Bizim apardığımız bu tədqiqatlar ki var, biz ehtimal edirik bugünkü günü hansı zona daha gərgindir və zəlzələ olma ehtimalı böyükdür. Ancaq bir məsələ də var. Deməli nə üçün bugünkü günə kimi hər elmin inkişaf elədiyi, texnologiyanın inkişaf etdiyi bu günkü bu zamanda bu proqnozu vermək qeyri-mümkündür. Nə üçün? Çünki eyni bir qanuna uyğunluqla zəlzələ baş vermir. Ərdəfə özünü ayrı cür bir xarakterlənd göstərir. Ehtimal edirsiniz ki, zəlzələ gözlənilir. Gördün ki, bu zəlzələ heç uzağa getməyin. <laughs> bu illər idi. Balakənddə başladı böyük bir aktivlik. Gəlin heç uzağa getmək, yaxın yoldan qayıdaq, sizin dediyiniz məqama qayıdacağıq. Biz bizim reklamlarımız var. Beş barmaqda çox qısa müddətdən sonra yenidən bizlə olacaqsınız. Beş barmaqdasız biz bu gün zəlzələlərdən danışırıq. Azərbaycanı dağıdıcı zəlzələ gözləyirmi? Bu barədə proqramımızın sonuna yaxın eşidəcəksiniz. Buyurun Qurban müəllim, yekunlaşdırın fikrinizi. Deməli, zəlzələ proqnozu ilə bağlı. Bəli, proqnozla bağlı. Bilirsiniz ki, bu seismogen bölgədə hazırlıq gedir, aktivlik başlayıb, müəyyən parametrlə həm bu seismoloji orada gedən proseslərdir. Həm gəfiziki, həm gə maqnit sahəsinin dəyişmələridir, qravitatsiya sahəsinin dəyişmələridir. GPS-lərlə biz müəyyən edirik ki, litosferdə gedən o blokların hərəkəti biraz yüksəkdir o birsinə nisbətən o orta qiymətini götürdüyükdə hərəkətlər digər-digər geokimiyanın ayrı-ayrı o parametrləri, yəni təbii sularda, artezyan sularında hidrodu, qazlı, radio elementlərin dəyişmələri və elə axır və elə görürsən ki, bəli, burada zəlzələ gözlənir. Ancaq bu zəlzələ sakit deməli, heç insanlar hiss edəmir. Yəni bir neçə deməli zəlzələlərini hiss edir 3 bal, 2 bal, 4 bal belə. Bu ilə görürsən, gəlir düşür fond səviyyəsini. Məsəl üçün keçən il bu cür hadisə Balakəndə baş vermişdi. Bir gündə 68-70 dənə xırda-xırda təkanlar gedirdi. Bu müəyyən bir həftə ərzində böyük bir aktivlik. Nə əhali bildi onu, ancaq müəyyən dairələr, dövlət dairələri bu barədə məlumat verilmişdi. Biz də baxırdıq. Nəyə görə bu, necə deyirlər, zəlzələnin bu baş verməyi qısa müddətli proqnozunu demək qeyri-mümkündür götürək 2000-ci il zəlzələsini. Deməli bizim hələ rəsmi mən bunu o mətbuat işçilərinə göstərmişəm. Bizim rəsmi məktubumuz var idi aprel ayının 27-sində ki, Xəzərdə güclü zəlzələ gözlənilir. Neçə dəfə bizi çağırdılar. Oyan, buyan, özdəki güclü aktivlik gedir, sonra da sovunşdu, saxtıçılıq oldu. Noyabrın 25-ində birdən-birə həmen təkan vurdu. Bu müddət ərzində deməli E fevraldan başlamışdı. Aprel ayının 27-si biz yazmış, aprelin sonuna qədər orada aktivlik gedirdi. İ dayandı. Xırda təkanlarla, belə digər parametrlə sazladığım gəldi vurdu mayabrın 25-ində. Bu proqnoz xəbərdarlığı olanda nə işlər görmək lazımdır? Hər hansı bir tədbirlər görmək lazımdır xəbərdarlıq olanda. Bir, siz necədir? Mən bir söz deyim. Hələ bu keçən əsrin ortalarında bir Yapon alimi bunu deyib, seismoloq Qəşər daxilində 2 həlli tapılmayan problem var. Birincisi onun zəlzələlərinin proqnozudur. Hansı ki qısa müddətli proqnozdan gedir söhbət, hansı ki qeyri-mümkündir indiyənə kimi demək. Ə, əsrlər boyu necə deyirlər, bu fəlakət var. İkincisi ondan da dəhşətlisi odur ki, əhaliyə bunu necə çatdırsan? Başa düşdüm məni. Disiz nə ilə mə lazım? Təbii ki müəyyən dairələrdə o hazırlıq işləri gedir. Çünki o fəlakət hər dənə mənə gəlir. O qazdır, sudur, işıqdır. Orda e, deməli, əgər zəlzələ birdən baş verəndə onun birinci ee uzunla dalğanın gəlməsi var. Onda məsəl üçün bunları bağlamaq, yəni ki pajar olmasın, su basmasın, elektrikdə müəyyən o necə deyirlər, partlayışlar, zatlar əmələ gəlməsin. Yəni bu səbəb qapanmalı. Yəni bu işlərin necə deyirlər, o tədbirlərə hazır olurlar ki, bu işləri görsünlər. Yəni bu tək bizdə yox, dünyanın hər yerində e, necə deyirlər, bu tədbirlər var. Hətta o atom stansiyaları olan ölkələr ki var, onun ətrafında seismik stansiyalar qurulur hələcə bir təkən olan kimi, sülkəlləyən kimi o reaktorlar istərsəməs avtomatik hamısı qapanır, möhkəm bağlanır ki, partlayış olmasın orada. Yəni bu metodlar var, bu üsullar var, yeni texnologiyalar var. Ancaq əhaliyə çatdırmaq məsələsi çox böyük bir necə edərlər? Çox böyük problemdir. İndi ana kimi, yəni çünki əhalinin təxrirə edilməsi özünüz bilirsiniz nə deməkdir? Böyük bir şəhərdir, Bakı kimi şəhər. Şəhər deyil, sadəcə olaraq bəli, noyabr ayında hər hansı bir zəlzələ, güc zəlzələ gözlənilir. Öz tədbirlərinizi görün. 2000-ci ildəki kimi qapı ağzına yeməyə qoyun, nə bilim. Birinci növbədə, birinci yemlə. növbədə təbii ki, əhalinin maarifləndirilməsi məsələsi qoyulur. Yəni əhali hazır olmalıdır, panikaya düşməməlidir. Ən çox o necə deyirlər, xəsarətlər, nə bilim, ölənlər, xəsarət alanlar Nədən irəli gəlir? İnsanların o davranışından, bilməməyindən. Kimi özünü pəncərədən atır, kimi liftə minir, kimi pləkandan qaçır. Bilmir evdə harda dayansın. O, necə deyirlər, mebeldi, mebel üstündə olan əşyalar da üstünə düşür, yaxud o tavandan, necə deyirlər, qəlbə qopur, başlarına dəyir, haradadır xəsarət bunal. Ona görə insanların bu yolda maariflənməyi çox böyük, necə deyirlər, rol oynayır. Əgər fikir vermiş sizə də Elə götürək heç uzağa getməyə, Yapon zəlzələlərini götürək. Onlarda küçələrdə də kameralar var. Necə deyirlər? Hər bir binanın silklənməyini çəkirlər. Görürsən ki, əhali getdiyi yerdəki silkləndi, çəkilir, oturur bir yerdə, elə bir yerdə ki, başdan, nə bilim, ətrafdan binadan bir əşya zə düşməsin. Gözləyir bu saniyələrlə olan bir prosesdir. Sovuşandan sonra qalxır, gedir. Nə qaçmaq var, nə qışqırıq var. O 2011-ci il zəlzələsi yaddasındadırsa da Ancaq nəyə görə mart ayındakı baş vermişdi Yaponiyada? O tsunami bütün yüngül o konstruksiyalı o tikilərin hamısını özü ilə çəkdi apardı o dənizə. Əhalil ordan baxır sakitcənə necə bir təmkinlə baxırdı bunu. İndi bizimkilər olsa özünü atmışdı, necə deyirlər, o ə, suya atmışdı ki, ay. Amma Yaponiyanın e, belə deyək də zəlzələ təcrübəsi bizimkindən çoxdur da, hər gün orada zəlzələ olur. Balaca təkanlarla da olsa, onlar artıq maarifli. Ancaq də bizdə də elə bağçadan götürmüş, məktəbdən götürmüş, bütün o tədrisçilərlə aparmaq lazımdı bu hazırlığı, bu necə deyirlər, dərsləri keçmək lazımdı ki, əhali maariflənsin. Elə Kən televizor. Gəl bu, bu maarifləndirmə haqqında bir azdan danışa bilmək istəyirəm Firma müəllim sizə sualuma cavab verəsiz. Ümumiyyətlə Azərbaycan da güclü zərzələ mümkün dümü? Xeyr. Nəyə görə? İşdə də bir prinsipimiz ona dair, dəqiq. Vaxtı vaxtında məlumat verməyə o dərəcədə də yəni cihazlarımız da yoxdur. Ola bilər ki, 1 dəqiqə uzaqı Təssisiləsdəki təkan başladı. Ancaq 1 dəqiqə ərzində cəmaati qaşırtmaq olmaz, cəmaata xəbərdarlıq vermək olmaz. Düzdür ki, maarifləndirmə lazımdır. Bu bir ikinci il, o dövrdə əgər güclü zəlzələlər gözlənilirsə, məsələn 2007 2007-ci ildə Çində belə hadisə baş verdi. Çin ancaq 2 saat qabaq milləti Xəbərdarlıq elədilər ki, zəlzələ başlayır. O da nə demək idi? Bir ali çöldə təcrübə işin aparan gördü ki, çoğullar itdə qaçırlar. Həssas, onu hiss edən canlı aləmdir. Təcan verilər, o da xəbər məlumat verdi. Hissələrdəki dərdan da onların verdiyi avadanlıqlar hissələr ki, nə isə başlayıb hərəkətə. Mm -hmm. O da iki saat qabaq xəbərdarlıq elədilər. Mm -hmm. Orda da cəmiatının mən yərim ki, əgər orada hər hansı bir 100.000, 200.000 adam ölərsə idi, Orda hardasa 800 nəfərlə nəçələrdi. Qalan hamısı xilas olundu. Qurban mə'əm niyə elə cihazlarımız yoxdur ki, tam dəqiqliklə nə isə desin? Birincisi, Təbii ki, çətindir məsələdir, amma kişi, bayaqlar mən lap əvvəldə dedim Hı -hı. ki, dünyanın ən belə müasir avadanlığı bizim Azərbaycanda var. Hətta Yaponlar gəlib baxanda dedilər ki, sizinki axırıncı modeldir. Heç bir cihaz əvvəlcədən sənə heç nə demir. Cihaz tədqiqat üçündür, qeyd aparır. O nəticəni alimlər çıxartdır. Bunun interpretasiyasına alimlər verir ki, nə ne gözlənilir, necə olur. Yəni elə dünyada harda var ki, elə bir ölkədə cihaz ki, desin ki, "A, 5 saat qabağa zəlzələ olacaq." Özüsü yığışdır. Yəni cihaz elə şey vermir, elə bir xəbər yoxdur. <laughs> <laughs> Bunu yaxşı bitirsə, elə olsaydı bu qədər təlaflatlar olmazdı. Elə götürək Çin kimi bu sad iqtisadi cəhətdən ən inkişaf edən ölkələrdən biridir. E, Amerika milyardlarla trilyonlarla borcu var Çinə. Elə ya Yaponiyadan ya ordan alar gətirər bu cihazı. Yaxud Amerikan alar ya Yaponalarda bu cihazı. Üzürs, elə bir cihaz yoxdur. Yəni e, bu, Qurban Məmmədov, Seismoloji Xidmət Mərkəzinin e, xarici ölkələrdəki eyni e, tipli xidmətlərlə e, əməkdaşlığı varmı? Bəli, bizim deməli e, yəni ən çox da yəni Yaponiya maraqlandırır, bəli, çünki onlar hər şeydən məli dünyanın e, inkişaf etmiş ölkələrinlə sıx əməkdaşlığımız var. Bizim deməli əməkdaşlar orada təcrübə keçir, kurslara gedirlər. Onlar gəlirlər bura, birgə biz konfranslar keçiririk. Elə e, bu yaxınlarda sentyabrın 14-də Rusiya ilə birlikdə Novxanında beynəlxalq bir konfrans oldu. Dünyanın neçə ölkəsindən gəlmişdilər, 120 nəfər alim, mütəxəssis gəlmişdi. Deməli 14-ü 18-i ərəfəsində yəqin ki bu televizorda siz izlədiniz, gördünüz. Elə də ondan qabaqki il bizim deməli may ayında 2014-cü ilin may ayında beynəlxalq konfransımız oldu. Hər kildən bir konfrans keçiririk, biz gedirik. İndi onu da deyim ki, 2016-cı ildə gələn illər Sentyabr ayında Tirgestdə İtaliyada olacaq Avropa Sesmologiya Birliyinin o konfransı 2 ildən bir keçirilir. 18-ci il də o Bakıda olacaq. O tək Avropa ölkələri üçün yox, bütün dünya üçündür. Bir min nəfərdən çox dünyanın bütün o necə deyirlər, ölkələrindən alim mütəxəssislər gəlib iştirak edəcək, məruzələrlə çıxış edəcək. Bu Bakıda keçiriləcək. Yəni nəyə görə bizim deməli dünyada 4 qurum, bu sesmologiya qurumu, geofizika üzrə qurumlar var ki, biz Bizim təşkilat oranın üzvüdür Azərbaycandan. Nəyə görə? Çünki bizim apardığımız işlər də ən müasir deməli səviyyədə cihazlarla aparılır. Ona görə biz o komissiyanın ilə Avropa Komissiyasının seismologiya komissiyasının üzvüyəm. Yəni hı. məni də seçiblər ora bu cəhətdən oldu. Pərman müəllim, bütün danışıqlarımızdan sonra hansı nəticəyə görə Azərbaycanın hər hansı bir zonasında dağıdıcı, ə, güclü, qorxunç bir zəlzələ olacaq mı və ona necə hazırlaşaq? Üzər xanım Qurban müəllim dedi. Yəni dünyanın hələ heç bir ölkəsində heç bir cihaz yoxdur ki, xəbər versin ki, harda hansı zəlzələ olacaq. Amma uzunmüddətli proqnoz eləmək mümkündür, Qurban müəllim. Mümkündür. Məlum. Yəni sadəcə bayaq Qurban müəllim dedi ki, yəni yerin daxilində, xaricində baş verən bir çox proseslər əvvəlcədən müəyyən mənada xəbər verir ki, harda nə ola bilər. Ancaq konkret olaraq bəzən o tam özünə doğrultulmur. Ona görə də sadəcə olaraq biz bir xalq olaraq, yəni bilməliyik ki, bizim yaşadığımız yer seismik təhlükəli ərazidir. Ona göre de seismik təhlükə biz hazır olmalıyız. ve tiktiğimiz evler seismik baxımdan demek olar ki, dözümlü olmalıdır. Hemşinin bu sahədə ben elə bilirim ki, kütləvi informasiya vasitelerinin üzerine büyük iş düşür ki, əhali mariflendirsin. Alimler bu sahədə öz bildiklerini desin. Əhali yani doğrudan da zelzeliyə karşı daimi haberdarlık meselelerini özlerine götürsün. Yani alimler de bu sayede özlerine desin ki hansı arazilerde ne gözlendirilir? Ben ona göre sizə fikrinizi yani derdim ki burada mariflenmeye daha çok ihtiyaç var. Əhalinin mariflenmeye ihtiyaç var. Ancak har da gözlenilir. Sadece olarak biz həmişə şey deyirik ki Azerbaycan'da tutaq ki şamak İsmaili İsmail'in Azerbaycan'ın en, Azerbaycan en tehlikeli zonasıdır. Lakin orada böyük zarar değmez ehalimize. Orda Cəmsir nə qədər əhal yaşayır? Tutaq ki 200 min əhal yaşayır, 300 min əhal. Ancaq Bakı şəhəri seismik baxımdan daha baxmayaraq ki bu ərazi 7-8 ballıq zonadır, Şamaxı İsmayıl nisbətən daha aktiv zonadır. Burada daha böyük fəlakət ola bilər. Ona görə ki Azərbaycanın istehsal sahələrinin, əhalisinin hamısı əsas Azərbaycanın hər şey burda cəmləşibdir. Ona görə hətta burada 5 ballıq zəlzələ baş verərsə Baxın, yarad ki Şamaxı İsmayıl'da sabah zəlzələ Allah uzaq eləsin, verməsin əvəla. Baş verərsə Şamaxıda İsmayıl'dakı demək, itkidən Bakıda daha çox itki ola bilər. Hətta 5 ballıq zəlzələ baş verərsə. Hı -hı. Zəlzələnin burada davamlılığı da əsas rol oynayır. Bir var zəlzələ, məsələn, 2010-cu zəlzələsi, 2000-ci zəlzələsi, üzr istəyirəm, cəmsi 9 saniyə çəkdi. İndi siz təsəvvür eləyin ki, əgər bu 7 ballıq zəlzələ Hardasa davam elə siddi 20 saniyə onda nə olardı? Onda tutaq Azərbaycan 50 milyondan çox zərər çəkdi. Görün indi nə qədər zərər çəkərdi. Nə qədər eha, 20 nəfərə 26 nəfərə qədər adam öldü o vaxt. Yaxud götürün Sakatala zəlzələsi. Sakatala zəlzələsində Azərbaycana 1 milyarddan çox zərər dəyibdi. Ona görə zərər dəyib ki, orada tikilən evlərin çoxu daşdan tikilib Anca İsmayıllıda da zəlzələ olur. İsmayıllıda zəlzələ evləri çox dağıtmir. Niyə? Ona görə ki, orada evlər kərtmə evlər dedilər. Ağacdan bir-birinə, yəni dərfa olmuş bəli. Ona görə də onlar 8 ballığa da dözür, 9 ballığa da. Yəni bu maarifləndirmə işi də aparılmalı idi ki, həmin zonada lütlə, başqa cür yəni taxtadan, yani, ağacdan tikilsin evlər. Yəni hər bir ərazidə daha seismik zonada ona uyğun Konstruksiyalar seçilməli, evlərin tikilməsində, əhalinin məskunlaşmasında bunlar nəzərə alınmalıdır. Hı -hı. Əks halda Yəni tikintini sadəcə nə olsun həyat evləri, bax, bax, bax baxçadır və sair tikilir. Bunları da mütləq dövlət səviyyəsində nəzarət lazımdır, maarifləndirmə lazımdır. Telma mə'əm, sizin proqnozunuz necədir? Azərbaycan dağıdıcı e, zəlzələ gözlənilirmi? Ümid edirəm Azərbaycan dağıdıcı zəlzələ gözlənilmir. İkincisidir ki, bundan qabaq mən də deyim, özləri də de təsdiq edədilər ki, o vədanlıq bizdə yoxdur ki, vaxtında bizə xəbər versinlər. İzdilər alimlər onu izdilər ki, bəli, belə, belə gücündə orada iz işləyir də, yəni onun işi ilə. Əgər yadınızdansa, 2005-ci də, 2005-ci də yox, 2012-ci ildə Xəlilov. Keçmişdə işçi biz olub da. BMT Özə birləşmiş millətlər təşkilatında, hə, hə. Bir, mən zəlzələ komissiyasının üzvüdür. Proqnoz vermiş Azərbaycan zəlzələlər gözlənilir. Tamamilə yanlış fikir idi. O kamerсант olub. Əvvəllər ge geologiyada məşğul olurdu, zəlzələ ilə məşğul, olur. indi kamersandır. Birisi də bunlar hamsəyə kommersant da oynayır ki, cəmiatı qorxutdur cəmiat aldı. Yəni bu yaxınlarda deyirlər ki, günəş 12 dərəcə tutulacaq, 15 dərəcə tutulacaq. Mağazində nə vardı? Xarab mallar hamsını aldılar, şamlar da dalda cəmiat oldu, götürdülər. Garantıxanca yoxdur. O... Yəni bütün oyunlardır gedir. Mənə mənə də gələcək cəmiatı qorxutmaq lazım de. Bizsizsiz hərzəli gözlənilmir. Bizsizsiz zəl ömür boyu bununla qabaq dedilər ki, bizdə ildə 5000, 8000-ə qədər xırdada çakanlar olur. Ona insan hiss elənmir. Hiss eləsə də çox ölədə mənfi təsir göstərməyən insana. İnsan gənd ona baxmır. Ki... İnsan hazır olmalıdır hər şeyə. Qurban müəllimə də sualım olacaq, amma ondan əvvəl e, Gəncənin sualı var. Buyurun. Mənim sualım Qurban müəllimə olacaqdı. Qurban mən çaşmaq istirdim ki, Azərbaycan Respublikası dövlət tərəfindən Mənim o məş mənim dərəcədə standart dərəcədə bir bal varmırmı ki, dərəcə balı varmırmı ki, ə, bu mən 5-6 dərəcə baldan sonra icazə verir ki, ə, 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 hər azam, ə, yeni sahibkar və yaxşı şirkət Azərbaycan yeni bir tikili hündür mətbə belə də, tikə də, bilər. Yox, elə bir standart deyəndə ki, mən bayaqlar dedim ki, hər bir tikinti üçün fərqi yoxdur, istəyir 1 mərtəbə olsun, istəyir 10 mərtəbə olsun və ya 60 mərtəbə olsun, 100 mərtəbə olsun ərazinin o seismikliyi müəyyənləşdirilir. Ondan sonra o layihə işində həmin o konstruktor, o normativlər var. O özülü hansı deməli dərinlikdə yaxçı faylar üstə qurmalıdır, hansı orda o armaturun o en kəsiyi neçəlik olmalıdır, beton kolonlar nə olmalı? O normativlərdir. Yəni o inşaatçının memarın işidir. Bizim işimiz isə göstəririk ki, ən güclü zəlzələ olsa belə təsiri burada neçə bal ola bilər. Hı -hı. Biz onu biz müəyyənləşdiririk. O bu yerdə tikilir. Son sualım var. E, mümkün qədər hər kəs istəyirəm cavab versin. Zəlzələ zamanı nə etmək lazımdır? İşdir, şayad. Hansısa bölgəmizdə olsa zəlzələ, insanlarımız bilsin bunu. Yox, zəlzələ olsa, birinci gərək təşvişə düşməyəsən. Bu təbii fəlakət özdəki zəlzələ, deməli, birinci uzunla dalğa gəlir, sonra ikinci o dağıdıcı dalğa gəlir. Bəli, eninə dalğa gəlir. Yox, aftershock O başqa şeydir. O zəlzələdən sonra olan xırdə təkandırdı. O forşok var, əsas şok var, bir də avto şok. Bu söhbət gedir əsas o zəlzələdə. Həmin momentdə gərək çəkilsən evin əgər evdəsənsə də, yaxud işdəsənsə də, yaxud məktəbdəsənsə də. Məktəbli gərək tez çantasını götürsün. Yox götürməsə də partanın altında gizlənsin. Əgər koridorda gedirdilərsə də çəkilsin elə bir yerdə ki, həmin yerdə deməli elə bir əşya yoxdur ki, bunların başına düşsün. Kəş vaxt qaçmaq olmaz. Qaçan kimi müvazinət itilir, yıxıla bilərsən. Piləkənlə qaçmaq olmaz. Liftə minmək olmaz. Yəni bu cürdür. Həmin anı gərək göz. Evdəsənsə də mebeldən uzaq dayanmalısan. O deyirdilər, qapının kənarlarında, çünki orada seismik poyes gedir, elə bir şey də yoxdur qapı üstündə. Deyəsən ki, sənin üstünə düşsün. Pəncərəyə yaxın durmaq olmaz. Balkona çıxmaq olmaz. Bax bu məsələlər var. Yəni çox biz öz saytımızda qoyulmuşdu. Hələ reklam zəd gedirdi sinəcə davranışmaq lazımdır Fövqəladə Hallar Nazirliyinə onlarda da var idi bizdə də ki qoymuşduq ki əhali baxsın bilmirəm nə dərəcədə istifadə edirdi bunlardır. Yəni bu lazımdır. Bağçada da uşaqları öyrətmək, məktəbdə də küçədə gedənləri də elə də ki iş yerində və evdə olanlar əhalini maarifləndirməyi birinci dərəcəli. Bütün inkişaf eləmiş ölkələrdə bir bu, ikincisi də sığortalanmaq üçün zəlzələdən. Bəli, əgər biz biliriksə də Bunu verilir ki, burada maksimal 9 bal ola bilər, yaxud 8 bal ola bilər. Orda tikintini o qədər aparmaq lazımdır ki, həmin bina öz dayanıqlığını saxlasın, zəlzələyə davam gətirsin, yəni onun təsirinə, o dalğaya davam gətirsin, o necə deyirlər, riski minimuma endirsin. Xırda deməli töküntülərlə, bilmirəm, siz baxırsınız, baxmırsınız. Məsəl üçün Yaponiyada tikilən binalardır, Tayvanda tikilən binalardır. Bəli, yüngül konstruksiya. Bəli, yüngül konstruksiya öz yerində, onlar hətta binanı Binanın özünə əlinə sala bilirsən. O nə cür dəllər salasa, necə dalğa dəyəndə bina da oyanı gedir, təsirini ötürür. Yaxud götürək o Taypeydə olan bina. 60-cı mərtəbədə amortizatorlar qoyublar binə təsir ki var. Həmin amortizatörlər başlayır oynamağa, binaya elə bir təsiri yoxdur. Göstərirlər, yanında olan bina dağılır, burada isə heç nə. Yəni e, belə... ən hündür 100 e, neçə mərtəbədir də, 540 Hı -hı. neçə metrədir, səhv edərəm, 1.3 metrəni. Dünyanın ən hündür binası. Döşəkçələrin üstündə tikilə binalar da var. Yadınıza gəlirsə Hı -hı. də, dədə-babadan söhbət edirdilər ki, kənd yerində bina tikəndə özləri o sarıyıb saman qoyurdular ki o amortizasiya rolunu oynasın yumşaqlıq binanı nə sərt tikmək olar Nədə ki, möhkəm tikmək olar. Binanı gərək elə tikəsən ki, o elastik rolunu oynaya bilsin, dalğanı ötürə bilsin. Aydan da. da təşəkkür edirəm. Minnətdaram sizə gəldiyinizə görə. Beş barmağa da təşəkkür edirəm. Bu gün biz zəlzələdən danışırdıq. Təbii, güclü zəlzələni ümumiyyətlə qısa müddətlərdə də proqnozlaşdırmaq olmaz. Gələcəkdə bir neçə ildən də sonra dəqiq demək olmur ki, haçan zəlzələ baş verəcək. Amma zəlzələ zamanı özümüzü aparmağı biz öyrənə bilərik bunun üçün. Məriflənmək lazımdır. Elə bizim proqramımız vasitəsilə Qurban Mərmədə təşəkkür edirəm. Aydın səni gətirdiyinə görə özünüzdən müqayyat olun sağlamat qalın